Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. İsrail'in sabiq baş naziri Ehud Olmert'in Bakıda jurnalistlərə açıqlamasında dediyi İran Azərbaycanla hər hansı qarşı durmaya başlamazdan əvvəl bir daha düşünməlidir. Sözlərinə Tehranın Bakıdakı səfiri Seyid Abbas Musevi hədə ilə cavab verib. Oxu24.com axarası istinadən xəbər verir ki, İran səfiri Ehud Olmert'in sözlərini İran raketlərinin fonunda paylaşıb və İncil'den bu sözleri yazıb. Latınca olan bu sözün mənası insanın öz qüsurunu düzeltmeli olduğu haqda nəsihət olsa da, Müsevinin İran'ın hərbi arsenalını nümayiş etdirən fotonu bu sözlərə əlavə etməsi tam fərqli anlama gəlir. Qeyd edək ki, Global Bakı Forumunda iştirak edən İsrail'in sabiq baş naziri Ehud Olmert jurnalistlərə açıqlamasında İran Azərbaycanla hər hansı qarşı durmaya başlamazdan əvvəl bir daha düşünməlidir deyib və əlavə edib ki, Azərbaycanın güclü dostları var. İsrail də onların arasındadır. Azərbaycan ordusu son bir neçə ildə öz gücünü sübut edib, ölkənin ərazi bütövlüyünü bərpa edib.